Günnamaz ovun 5-ci siniflər üçün riyaziyyatdan qiymətləndirmə tapşırıqları kitabından natural ədədlər mövzusunun A variantının suallarının izahına baxacağıq. Baxırıq sual 1-ə. Ədədindəki 6 rəqəminin mərtəbə qiymətlərini cəmini tapın. İlk öncə verilmiş ədədi qeyd etdik. İndi isə 6 rəqəmlərini işarələyək. Daha sonra isə verilmiş ədədi mərtəbə vahidlərini qeyd edək. Mərtəbə vahidlərini qeyd etdik. Bizə lazım olan 6 ədədi 6 rəqəm olduğuna görə təkliklər, onluqlar, minliklər və 100 minlikləri ayırırıq. Şərtdə 6 rəqəminin mərtəbə qiymətlərini cəmini istəyir. Biz bunu soldan sağa doğru işarələyək. Birinci 100 minliyi, ikinci minliyi, üçüncü onluğu, dördüncü isə təkliyi götürək. Birinci ədədimiz 6 rəqəmi ilə başlayır və 100 minlik mərtəbə vahidi olduğuna görə 600 min yazılır. İkinci ədədimiz minlik olduğuna görə olacaq 6000. Üçüncü ədədimiz onluq olduğuna görə olacaq 60. Sonuncu ədədimiz təklik olduğuna görə, daha doğrusu sonuncu mərtəbə vahidimiz təklik olduğuna görə yazacağıq 6. Cəmini istədiyinə görə biz bunları topluyuruq. Olur 606.066. Bu isə B variantıdır. Baxırıq sual 2. Rəqəmləri müxtəlif olan ən böyük 6 rəqəmli ədədə rəqəmləri cəmini tapın. 6 rəqəmli olduğuna görə 6 ədəd işarə qeyd etdik. Ən böyük 6 rəqəmli ədəd dediyinə görə ən böyük rəqəmdən başlayıb yazacaq. Yəni bu olacaq 9. İkinci rəqəmin yerinə 9 yaza bilmərik. Çünki şərtdə qeyd olunub ki, rəqəmləri müxtəlifdir. Yəni hər rəqəmdən yalnız bir dəfə istifadə edə bilərik. Buna görə 9-dan kiçik ən böyük rəqəmi, yəni 8-i yazacaq. Üçüncü olaraq isə 9 və 8-i deyil, onlardan kiçik ən böyük rəqəmi, yəni 7-ni yazacaq. Bir vahid azala-azala gedəcək. 6, 5, 4. Ədədimiz olacaq 987.654. Bizdən isə bu ədədin rəqəmləri cəmini istəyir. Yəni 9, 8, 7, 6, 5, 4. Bu cəm edir bizdə 39, yəni B variantı. Baxırıq sual 3-ə. A, B, C ədədlərini artan sıra ilə yazın. Artan sıra deyildikdə 2-dən böyüyə doğru yazılır. Yəni, birinci ən kiçik ədəd, sonuncu isə ən böyük ədəd yazılır. Baxırıq ki, hər 3 rəqəm 6 rəqəmlidir. Hər üçündə də birinci rəqəm 1, ikinci rəqəm 4-dür. Eynidir. Baxırıq ki, üçüncü rəqəm. Üçüncü rəqəmimiz 3, 4, 2-dir. Ən kiçik 2 olduğuna görə ən kiçik olacaq C, ortancılı 3 olduğuna görə olacaq A, ən böyüyü 4 olduğuna görə olacaq B. Beləliklə, ən kiçiyi C, ən böyüyü B-dir. Ardıcılığımız C, A, B şəklində olacaq. Yəni, D variantı. Baxırıq sual 4-də. Rəqəmlərinin hər birindən bir dəfə istifadə etməklə yazılan ən böyük 6 rəqəmli ədədi minliklərə qədər yuvarlaşdırsaq neçə alınar? Şərtdə ən böyük 6 rəqəmli ədəddir. Ona görə biz ən böyük rəqəmdən başlayıb yazacaq. Burada ən böyük rəqəm birinci 9, daha sonra 8, 7, 6, 5 və sonuncu 3-dür. Yəni ədədimiz 987.653 ədədidir. Bizdən isə istəyir ki, bu ədədi minliklərə qədər yuvarlaqlaşdıraq. İlk öncə mərtəbə vahidlərini qeyd edib minlikləri tapaq. Mərtəbə vahidlərini qeyd etdik. Minlik burada 7 rəqəminə düşür. Bizdə minliklərə qədər yuvarlaqlaşdır deyir. Yuvarlaqlaşdırma qaydasına görə verilmiş ədəddən sonra, yəni sağ tərəfindəki ədədə baxacaq. Əgər bu ədəd 0, 1, 2, 3 və 4 rəqəmlərindən biri olarsa, onda götürdüyümüz mərtəbə vahidi. Mərtəbədəki həmin ədəd, rəqəm dəyişməyəcək. Yəni, 7 olduğu kimi qalacaq. Amma özündən sonraki ədəd 5, 6, 7, 8, 9 rəqəmlərindən hər hansı biri olarsa, onda bu 7 bir vahid artmalı olacaq. Bizdə özündən sonra gələn rəqəm 6 olduğuna görə ikinci qrupa aiddir. Deməli, bu zaman 7, bir vahid artıb 8 olacaq. Olacaq 988.000. Və özündən sonraki rəqəmlər isə sıfıra çevriləcək. Sondakı ədədimiz 988.000 olacaq. Bu isə A variantıdır. Baxırıq sual 5-ə.
6000 çıxılsına, böyükdür 1350 şərtini ödəyən və 1000-ə bölünən ədədlərin sayını tapın. Burada 6000 azalan, A çıxılan, 1350 isə fərqdir. Biz bilirik ki, çıxılanı tapan zaman azalandan fərqi çıxmaq lazımdır. Yəni, 6000 çıxılsın 1350. Bu isə edir 4650. Bizdə 6000 çıxılsın A fərqi 1350-dən böyük olmalıdır. Deməli, A ədədi tapdığımız 4650 ədədindən kiçik olmalıdır ki, fərq 1350-dən böyük olsun. Beləliklə, biz tapdıq ki, A ədədi 4650-dən kiçik olmalıdır. Daha sonra şərtdə qeyd olunub ki, 1000-ə bölünən ədədlərin sayını tapın. 4650-dən kiçik 1000-ə bölünən ədədlər 4000, 3000, 2000 və 1000 rəqəminin, daha doğrusu 1000 ədədinin özüdür. Bizdə bunların sayını istəyirdi. 4 ədəddir, yəni C variantı. Baxırıq sual 6-ya. Verilmiş ədədini mərtəbə toplananların cəmi şəklində yazılışı bu şəkildə olarsa, sizə gəl, B cəmini tapın. Biz ədədi və onun mərtəbə vahidlərini qeyd etdik. Baxırıq ki, birinci yazılıb 2 vurulsun milyon. Doğrudan da 2 milyonluq mərtəbəsidir. Ona görə 2 vurulsun milyon yazılıb. Daha sonra 5 100 minlik mərtəbəsi olduğuna görə 100 minə vurulub. Daha sonra A ədədi gəlir. 10 minlik mərtəbəsi olduğuna görə A vurulsun 10 min yazılmalıdır. Bizdə şərtdə 7 vurulsun 10 min yazılıb. Deməli, A-nın qiyməti burada 7-yə bərabərdir. Beləliklə, biz A-nı 7 tapdıq. Daha sonra baxırıq, 0 rəqəmini qeyd etməyəcəyik. Çünki 0-ı minliyə vuranda, yəni min ədədinə vuranda onsuz da 0 alınır. Daha sonra baxırıq, 4-də yüzlük mərtəbəsində yerləşdiyinə görə 4 vurulsun 100 alınır. Üst-üstə düşür. Daha sonra B onluq mərtəbəsidir. Ona görə B vurulsun 10 yazılmalıdır. Bizdə isə 6 vurulsun 10 yazılır. Deməli, burada B 6-dır. Biz A-nı da, B-ni də tapdıq. Bizdən isə bunların cəmini istəyir. Yəni, 7 üstə gəl 6 bərabərdir 13-ə. Bu isə C variantıdır. Baxırıq sual 7-yə. Verilmiş ədəddə A üstə gəl B 9-dur. A və B-nin yerinə elə rəqəmlər yazın ki, bu ədəd ən böyük olsun. Fikir veririk ki, şərtdə qeyd olunub ki, verilmiş ədəd ən böyük olsun. Ədədin ən böyük olması üçün başlanğıc rəqəmi, yəni A, ən böyük rəqəm olmalıdır. Yəni, 9 olmalıdır. Baxırıq ki, bu yalnız D variantındadır. Deməli, cavabımız D variantı olacaq. Baxırıq sual 8-ə. Ardıcılığı haqqında deyilmiş fikirlərdən hansı doğru deyil? İlk öncə verilmiş cəmləri hesabladıq. Belə ki, 1997 üstə gəl 3 2000-ə, 1999 üstə gəl 5 2004-ə, 2001 üstə gəl 7 2008-ə, 2003 üstə gəl 9 2012-yə bərabərdir. Baxırıq A variantına. Ardıcılıqdakı hər cəm özündən əvvəlki cəmdən 4% çoxdur. Doğrudan da 2004 2000-dən, 2008 2004-dən, 2012 isə 2008-dən 4% çoxdur. Yəni 4 vahid art-arta gedir. Bu deməkdir ki, A variantı doğrudur. Baxırıq B variantına. Ardıcılığın hər bir hərfi cüt ədəddir. Doğrudan da 2000, 2004, 2008, 2012 cüt ədədlərdir. Deməli, B variantı da doğrudur. C variantında isə deyilir ki, hər bir toplananı 8-ə bölünür. Həqiqətən də 2000 8-ə bölünür, 250-dir. 2004-ü 8-ə böləndə isə 250, qalıqda isə 4-dir. Yəni, 8-ə tam bölünmür. Bu deməkdir ki, hər bir hərf 8-ə bölünmür. Yəni, C variantı yanlışdır, doğru deyil. Bizdən də doğru deyil istəyirdi. Deməli, variantımız C variantı olacaq. Baxırıq sual 9-a. A-nın neçə natural qiymətində müqayisəsi doğrudur? Hər iki ədəd 5 rəqəmlidir. Hər iki ədədin birinci rəqəmi 5, ikinci rəqəmi 7-dir. Deməli, bizim müqayisə etməli olduğumuz hissə son 3 rəqəmi olan hissədir. Baxırıq. Birinci ədədimizdə A 25, ikinci ədədimiz isə 466-dır. Qeyd etdiyimiz hissələr. Deməli, biz burada A-ya elə rəqəmlər verməliyik ki, ikincidə qeyd etdiyimiz 466 ədədindən böyük olsun. Əgər mən A-nın yerinə 4 yazsam, fikir veririk, 425, 466 elir. 425, 466-dan böyük deyil. Deməli, A-nın yerinə 4 yaza bilmərik. Yəni, 4-də böyük ədədlər yazmalıyıq. Bu ədədlər 5,
6, 7, 8 və 9-dur. Bizdən isə neçə natural qiymətində dediyinə görə sayını götürəcək. Sayı isə 5 ədəddir. Bu isə A variantıdır. Baxırıq sual 10-a. Rum rəqəmləri ilə verilmiş ədədlər üçün uyğunluğu müəyyən edin. Birinci ədədimiz 1190-dır. Bilirik ki, 1000 M hərfi ilə yazılır. Deməli, yazacaq M. Daha sonra 1190 dediyinə görə 100-ü yazıq. 100 isə burada S-dir. Yazdıq 1100. İndi isə 90-ı qeyd edək. Biz 90-ı 100 çıxılsın 10 kimi yazacaq. Yəni, S solunda X. Çünki çıxan zaman birinci kiçik, sonra böyük yazılır. Beləliklə, 1190 ədədi bu şəkildə yazılır. Bu da S variantıdır. Deməli, birincisinə C uyğundur. İndi isə baxırıq ikinci ədədə. 623-ə. Biz 623-də 600 yazmalıyıq. 600-ü biz 500 üstəgəl 100 kimi yazıq. Yəni, D, C kimi. 600-ü qeyd etdik. Qaldı 23. 23-ü isə 10, 10, 3 şəkildə yaza bilərik. Beləliklə, 623 ədədi bu şəkildə yazıldı. Bu isə Y variantıdır. Yəni, 2 uyğun gəldi, Y. Üçüncü ədədimiz 96-dır. Biz 96-nı 90 üstə gəl 6 şəkildə yazıq. 90-ın özünü isə 100 çıxılsın 10 şəkildə yazıq. Yəni, S, X. Birinci X, sonra S gələcək. Çünki çıxılan zaman birinci kiçik, daha sonra böyük gəlir. 90-ı qeyd etdik. İndi isə 6-nı yazıq. 6, 5 üstə gəl 1 şəkilində yazılacaq. Yəni, 5, 1. Beləliklə, 96 ədəd də bu şəkildə yazıldı. Bu isə A variantıdır. Beləliklə, 1-ə C, 2-ə Y, 3-ə A uyğun gəldi. Testimiz bitdi.